Müsahibim Azadlıq qəzetinin baş redaktorunun müavini Rahim Hacıdır. Azadlıq qəzetinə bu günlərdə Nəsimi rayon məhkəməsi cərimə qoyubdur. Səbəb nə idi? Kim tərəfindən məhkəməyə verilmişdiniz? Nə qədər cərimə olunubsunuz? Binə Ticaret yarmarkasının rəhbəri Kəbirə Məmmədova Azadlıq qəzetini məhkəməyə verib. Güya deməli Azadlıq qəzetində Binə Ticaret yarmarkasındakı vəziyyətlə bağlı, oradakı şəraitlə bağlı, oradakı qanun pozuntuları ilə bağlı və sahibkarların hüquqlarının tapdanmasına bağlı gedən materiala etiraz olaraq Azadlıq qəzetini məhkəməyə verib. Nəticədə Azadlıq qəzeti 30 min manat məbləğində cərimə olunub. Digər tərəfdən də Azadlıq qəzetinin əməkdaşı Ramin Deko haqqında 2 min manat, onun 2 manat cərimələnməsi haqqında qərar verilib. Hazırda qəzetin üzərində nə qədər məhkəmə cərimələri var? Deməli 30 min manat metropolitinin rəisi Tağı Əhmədovun şikayəti üzrə Azadlıq qəzeti cərimələnib. 30 min manat deməli Binə Ticaret mərkəzinin rəhbərinin 2 min Ramin Dekoya görə. Bir də məşhur ayı məsələsinə bağlı Ziya Məmmədovun oğlu Anar Məmmədov Azadlıq qəzetinə məhkəməyə verib. Nəticədə deməli 4 min manat ona görə. Ümumilikdə isə 66 min manat məbləğində üzərimizdə məhkəmə cəriməsi var. Amma qasid firması da sizin borcunuzu ödəmir deyəsən. Çox təəssüflər olsun ki, hər tərəfdən Azadlıq qəzeti Azərbaycan hakimiyyətinin ən müxtəlif strukturlarının dəhşətli təzyiqi altındadır. Ən müxtəlif strukturlar Azadlıq qəzetinin susturulması üçün, Azadlıq qəzetinin sıradan çıxarılması üçün, Azərbaycanda azad mətbuatın flaqmanı olan Azadlıq qəzetinin sıradan çıxarılması istiqamətində metodiki olaraq, aramsız olaraq, müəyyən plan proqram əsasında fəaliyyətlərini davam etdirir. O cümlədən də qasid şirkəti də, qasid firması da Azadlıq qəzetinə olan borcunu ödəmir. Bu məbləğ artıq 35 min manata gəlib çatıb. Hər gün onlar bizim qəzetləri götürürlər, satırlar, amma pulumuzu vermirlər. Azadlıq qəzetinin bütün şikayətləri, Azadlıq qəzetinin atdığı addımlar, Azadlıq qəzetinin bütün müraciətləri cavabsız qalır. Hətta qasid firmasının qarşısında keçirdiyimiz aksiya belə, etiraz aksiyası belə ciddi bir müsbət nəticəyə gətirib çıxarmıyor. İndi qəzetin maliyyə durumu necədir? Bu mənim üçün ən ağır sualdır, ən çətin sualdır və ən çox narahatçılıq doğuran məsələdir. Çox təəssüflər olsun ki, bir tərəfdən qasid firmasının ən böyük tərəfdaşımız olan qasid firmasının bizə olan çox böyük məbləğdə borcudur ki, Azadlıq qəzetini onu vermir. Nəşriyyata bizim böyük borcumuz yığılıb qalıb. Çox təəssüflər olsun ki, əl yayımı vaxtı ilə deməli bizim üçün ciddi bir maliyyə mənbəyi olan əl yayımının çox ciddi şəkildə məhdudlaşdırılmasının son illərdə şahid olmuşuq. Əhalinin ən çox yaşadığı, ən çox hərəkət etdiyi yerlərdə deməli qəzetlərin azad mətbuatın satışı faktı ki, qadağan edilib. Buna görə də bütün bunlar əlbəttə ki, Azadlıq qəzetinin çox ağır maddi deməli maliyyə böhranına düşməsinə gətirib çıxarıb. Qəzetin bağlanma təhlükəsi var yoxsa yox? Dərin təəssüf hissi ilə qeyd etməliyəm ki, qəzetin bağlanma təhlükəsi olduqca realdır. Çünki bir tərəfdən 66 min məbləğində məhkəmə cəriməsi var, digər tərəfdən nəşriyyata artıq xeyli borcumuz yığılıb, qasid firması da bizə borcunu ödəmir. Bizim özünüz bilirsiniz ki, reklam bazarı bizim özümüzə bağlıdır. Bilavasitə hakimiyyətin qeyri-rəsmi deməli tapşırığı, qeyri-rəsmi göstərişləri nəticəsində Azadlıq qəzetinə heç bir reklam verilmir, azad mətbuata heç bir reklam verilmir. Yəni bizim maliyyə mənbələrimiz olduqca məhdudlaşdırılıb və belə bir şəraitdə vəziyyətdən çıxış olduqca çətin və mürəkkəb, müşkil bir işə çevrilib. Qəzetin bağlanma ehtimalı nə qədərdir? Bağlana bilərmi? Qəzetin bağlanma ehtimalı kifayət qədər çoxdur. Yəni kifayət qədər. Azadlıq qəzetinin maddi, maliyyə imkanları o qədər məhduddur ki, bütün bunlar əlbəttə ki, istənilən vaxt deməli məhkəmə cərimələrinin ödənilməsi ilə bağlı necə ki bu Ziya Məmmədovun oğlu Anar Məmmədovla bağlı bizim qarşımızda qəti tələb qoyulub, bizə ultimatum verilib ki, oktyabr ayının 26-sına qədər bizim üçün mən etiraf edirəm ki, olduqca böyük bir məbləğdir, 4000 manat. Oktyabr ayının 26-sına qədər bu məbləğ ödənilməsə hesaba həbs qoyulması, əmlakın deməli müsadirə olunması qaçılmaz olacaq. Belə bir şəraitdə necə fəaliyyət göstərirsiniz? Azərbaycan nəşriyyatıdır bu, yəni bir növ prezident aparatının, prezident administrasiyasının nəzdində olan bir idarədir, bir ofisdir və buna icarə haqqı ödəyirsiniz. Nə təhlükəsizliklə bağlı bir təminat yaradılıbdır, nə ofisin qapıları bir vəziyyətdədir, polu təmiz sökülüb dağılıbdır, sonra elektrik təhlükəsizliyi, hər an yanğın təhlükəsi var burada. Qapılarında heç bir kilit yoxdur. Ümumi vəziyyət niyə belə ağırdır?
Məsələ burasındadır ki, bilavasitə Azərbaycan hakimiyyət apardığı siyasətin nəticəsidir ki, Azadlıq qəzeti sadəcə ölkədə baş verən hadisələr, gedən proseslərlə bağlı onları obyektiv işıqlandıran, barışmaz prinsipial qanunsuzluqlarla bağlı, korrupsiya məsələlərlə bağlı, insan hüquq azadlıqlarının kobudcasına Azərbaycanda pozulmasıyla bağlı barışmaz və prinsipial mövqedə duran Azadlıq qəzetinin bu vəziyyətə düşməsi tamamilə təbiidir. Burada təəccüblü heç nə yoxdur. Qanun aliliyin təmin olunmadığı, insan hüquq azadlıqlarına hörmət olunmayan bütün ölkələrdə azad mətbuat ilə belə vəziyyətdə olur. Çox sağ olun, təşəkkür edirəm.